Salam əziz tamaşaçılar, artıq ilk kadrlardan da sizə məlum oldu ki, bugün retro musiqi proqramında biz Nəzakət Məmmədova irsindən, onun musiqi fəaliyyətindən, yaradıcılığından söhbət açacağıq. Bu gördüyünüz ağ-qara kadrlarda Nəzakət Məmmədova Lalə Qızlar Ansambli ilə birgə ifa edib və onun elə fəaliyyətinin, yaradıcılığının ilk illəri də məhz Lalə Qızlar Ansambli ilə birgə fəaliyyət illərinə aiddir. Və əziz tamaşaçılarımız, təbii ki, bugün Nəzakət Məmmədova haqqında xatirələr, fikirlər çoxdur və Nəzakət Məmmədovanın ömrü bugün nəğmələrdə yaşayır. Onun oxuduğu Tək Sən Səsləməni, Elə Bəndəm, Alagöz, Kəklik və eləcə də bir çox mahnılar var ki və bu mahnılarla yanaşı həm də muğamları var ki, bu muğamlar, mahnılar hər biri bizim üçün doğmadır və ən əsası Nəzakət Məmmədovanın səsi var bu mahnılarda və səslər isə heç vaxt ölmür. Bugün Nəzakət Məmmədovanı yad edəcək. Onun haqqında xatirələr, onun lent yazıları, onun oxuduğu mahnılar, ən əsası onun obrazları. Bax, bu barədə danışacağıq. Opera və balet teatrının səhnəsində yəqin ki, bizim tamaşaçılarımız Nəzakət Məmmədovanı birlikli kimi çox yaxşı xatırlayırlar. Cəmi 36 il yaşayıb, amma bu 36 ildə özünə məxsus yaradıcılıq qoyub gedib və bugün əziz tamaşaçılar ola bilər ki, ekran qarşısında əyləşmişsiniz Nəzakət Məmmədova ilə bağlı, xüsusən ömrünün müdrik çağını və orta yaşlı nəslin nümayəndələri Nəzakət Məmmədova ilə bağlı hər hansı bir xatirəni yadlarına salmaq istəyirlər, hər hansı bir hadisə qəfildən sizin yadınıza düşdü, o zaman 430-82-81 nömrəsinə dərhal zəng edirsiniz və bizimlə proqramımıza qoşulursunuz, bizimlə söhbətə qoşulursunuz. Nəzakət Məmmədova haqqında onunla bağlı xatirələrdən, düzdür, bunlar elə də çox deyil, yəni onun haqqında elə də çox məlumat yoxdur, elə də çox yazılmayıb onun haqqında, əfsuslar olsun. Amma Nəzakət Məmmədova haqqında məlumatlar xatirələrdə yaşayır və bugün bizimlə bərabər xalq artisti Teymur Mustafayev bu xatirələri bölüşəcək. Xoş gəlmişsiniz Teymur müəllim. Sağ olun, təşəkkür. Eyni zamanda əməkdar artist Elxan Mansurov öz xatirələrini bizimlə bölüşəcək. Elxan müəllim də, Teymur müəllim də, hər ikisi bizim əziz qonağımızsınız. Hər zaman olduğu kimi çox xoş gəlmişsiniz. Və doğrudan da Nəzakət xanım haqqında əslində heç də istəməzdim ki, məsələn, adətən olur dünyadan köçən insanlar haqqında biraz qəmgin, biraz bədbin əhval ruhiyə bu notlar üzərində danışırlar. Amma elə Nəzakət xanımın ilk ifasını da siz izləyəndə gördünüz ki, nə qədər həyatsevərlik, səsində nə qədər, belə deyim də, insana xoş gələn duyğular var. Və Nəzakət Məmmədovanı dəfələrlə olub, elə bizim İctimai Radionun verilişlərində də olub ki, dinləyicilərimiz dəfələrlə, demək olar ki, onu eşitməkdən doymayıblar və bunu dilə gətirib. Gəlin buradan başlayaq ki, siz Nəzakət Məmmədova deyəndə ilk olaraq gözünüzün önündə nə canlanır? Yəni, nə yadınıza düşür, hansı duyğular keçirirsiniz? Hər vaxtınız xeyir olsun. Mən əvvəlcədən təşəkkürümü bildirim, sonra buyurun, yaşıma görə məlim. Fikrimdən çıxar ki, belə bir ölməz sənətkarı siz yad eləyirsiniz, bizləri dəvət eləmişsiniz. Və Nəzakət xanım deyəndə insan ümumiyyətlə güzgü olmalıdır, hamı qayıdıb ona baxsın. O bir güzgü sənətkarıdır, hamı onu çox sevirdi. Onun haqqında indi söhbət eləyərik, o ölməz bir sənətkardır. Onsuz sənətkarlar ölmürlər. Bəli, əsl sənətkarlar yaşayırlar. Yaşayırlar, bəli. O da bu dəqiqə ilə yaşayır. Allah sizə can sağlığı versin. Təşəkkür edirəm. Mən də demək istəyirəm ki, axşamımız xeyir tamaşaçılara. Yəni ki, həqiqətən də belə baxanda 36 yaşında məsələn belə bir cavan olasan və bu qədər xalqın rəğbətini qazanasan, yəni hər bir sənətkara qismət olmur o. Mən ümumiyyətlə deyərdim ki, Nəzakəti mən həmişə şən, sevinc içində olan bir insan kimi görmüşəm. Gülər üz bir insan kimi görmüşəm. Yəni ki, bu adam istər-istəməz bizim evimizə də gəlib gedib. Bəli. Yeri gəlmişkən, Bəhram Mansurovun, əziz tamaşaçılar, çox böyük rolu olub onun opera və balet teatrının səhnəsinə gəlməsində. Bu barədə danışacaq Elxan müəllim, amma Nəzakət Məmmədovanın ömür yoluna qısaca bir səyahət edəcək. Çox kiçik bir çarxımız var, sujetimiz var. Gəlin onu izləyək, əziz tamaşaçılarımız. Yəni, biraz, belə deyək də, rəqəmlərdir. Amma bu rəqəmlərlə yanaşı unutmayaq ki, bizim studiyamızda da qonaqlarımız var və ən əsası tamaşaçılarımız 430-82-81-ə zəng edərək proqramımıza qoşulacaqlar, öz xatirələrini, fikirlərini bizimlə bölüşəcəklər. Baxaq sujetə.
Nəzakət Məmmədova 1944-cü ildə Gəncə şəhərində anadan olub. Uşaq yaşlarında atasını itirən Nəzakəti valideynləri müəllimə kimi görmək istəyirdilər. Onların bu istəyini nəzərə alan Nəzakət Məmmədova Bakıya gəlir və xarici dillər institutuna daxil olur. Amma gözəl səsi olan gənc Nəzakət musiqidən ayrı yaşaya bilməyəcəyini anlayır və təhsilini yarımçıq qoyur. 1966-cı ildə Asəf Zeynallı adına Bakı Musiqi Məktəbinə daxil olur. Onun səsinə ilk qiyməti görkəmli sənətkarlar Əhməd Bakıxanov və Hacıbaba Hüseynov verdilər. Onların qarşısında Bayatı Qacar oxuyan bu gənc qız hər iki sənətkarın diqqətini cəlb eləmişdi. Sonralar təhsilini incəsənət institutunda davam elətdirən Nəzakət Məmmədova bir müddət Lalə Qızlar ansamblında çalışır. Onun musiqi duyumu, səhnə mədəniyyəti və ən əsası ürəkləri titrədən səsi görkəmli tarzən Bəhram Mansurovun da marağına səbəb olur. 1968-ci ildə opera və balet teatrına qəbul olunur. 1971-ci ildə tamaşaçılar qarşısına yeni leylilərdən biri kimi çıxır. Nəzakət Məmmədova o dövrün opera müğənnisi kimi parlaq istedadını səhnədə də nümayiş etdirir. Süreyya Qacar, Həqiqət Rızayeva, Gülxar Həsənova və bir çox sənətkarlardan sonra Nəzakət Məmmədova leyli obrazlar arasında yeni bir səhifə açır. O, Rast, Qatar, Şahnaz, Seygah və digər muğamların mahnı və təsniflərin ifaçısıdır. Bugün Nəzakət Məmmədova nəğmələrdə və xatirələrdə yaşayır. Ən böyük arzusu oğlu Ceyhunun toyunu görmək idi. Amma ömrünün 36-cı baharında həyatla əbədi vidalaşmalı oldu. Bəli, əziz tamaşaçılar, proqramımızı davam etdirik. Teymur müəllim, baxın, siz Nəzakət xanımla duet oxumusunuz. Yəni, Nəzakət Məmmədova ilə sizin çox məşhur bir duetiniz var, Ay Qız. Bəli. Və nədəsə, əziz tamaşaçılar, həmin kadra baxanda belə bir fikir yarandı ki, bəlkə də Nəzakət xanımın həmin illər səhnəyə ilk gəlişi idi və sanki Teymur müəllimə bir geniş hissələrini, o muğam hissələrini daha çox ayırmışdılar. Nəzakət xanıma kiçik hissələri. Bilmirəm, bəlkə mən yanılıram. Teymur müəllim. Ümumiyyətlə, Nəzakət xanımla dostluğunuz necə başladı və necə oldu ki, siz bir yerdə duet oxumalı oldunuz? Bəli, deməli, o 20 yaşında Bakıya gəldi. O hamısını dedilər bu saatda efirdə. Bəli. O xarici dillərə qəbul oldu. Mən bunları öyrənməkdə, bilməkdə, deməkdə məqsədim budur ki, yəni bunlar mənim gənciyinin əlaqəm çoxudur. Hı-hı. Orada dostlarım vardı. Məni toylara çox aparırdılar ora. Orada mənə dedilər ki, Teymur, bizim qohum gəlir ora, sən ondan göz ol günah, filan ol günah. Dedim, bəs kimdir? Dedi belə, adı Nəzakət xanımdır, Məmmədova, filan adresdə, filan adresdə, onunla görüş, onun yaxşı səsi var. Girib xarici dillərə, amma yaxşı müğənnidir filan. Gəldim, tanış olduq, oxuduq, elədik, gördüm ki, əla səsi var. Amma 66-cı ildə, Filarmoniyada müsabiqə oldu, 164 nəfər idik. Orada deməli, indiki müğənnilərdən də vardı, dünyasını dəyişən müğənnilərdən də var, amma Nəzakət orada başda böyük Niyazi idi, maestro, Şövkət xanım idi, Əhməd Bakıxan idi, sonra ruhu şad olsun Bəhram Mansurov idi. Cahangir Cahangirovdur. Hamısı karife sənətkarlar. Həbib Bayramovdur, Tükəzban İsmailov idi, Sərvər İbrahim Tarçalanlar orada idi və onlar müşahidə edirdi o Sərvərgil. Amma Bəhrəm Məllimgil, Əhməd Bakıxanovgil münsiflər heyətində idilər onlar. Hı-hı. Deməli, 164 nəfərdən birinci yer tutduq biz xanımla. Hı-hı. Nəzakət xanımla. Birinci yer tutanda Bəhrəm Mansurov dedi, bunların ikisi də mənim. Operaya götürürəm. Əhməd Bakıxanov dedi ki, yox, biri sənin, biri mənim. Aha. Məni filarmoniya qəbul elədilər. Siz filarmoniya solisti oldunuz. Solisti oldu. Nəzakət xanım da Bəhrəm Mansurov rəhməti onu operaya götürdü. Və bizi orada Bəhrəm Mansurov çalışdırdı operada, həm konsertimiz oldu, hı hı. Həm də deməli Leyli Məcnunu iki dəfə biz onunla orada oynadıq. Hətta. Operada Bəhrəm Mansurov onu təşkil elədi öz müşayiəti ilə və öz rəhbərliyi ilə. Sözüm yox, da elə oldu ki, mən filarmoniyada qaldım o operada, amma əlaqələr kəsilmədi. Çox
belə gördüm ki, müəllimə dedim, Əhməd Bakanova dedim, Bəhrəm müəllimə deyək, qoy biz ondan bir duet oxuyaq. Aha. Gizlində hazırlamışdıq açıq. Peki, ona qədər duet oxumuşdunuz Teymur müəllim? Xeyr, birinci dəfə. Bəli. Birinci dəfə. Neçənci illəridir təxminən? 66-cı il ilə. Bəli. Deməli, Əhməd müəllim, Moskvadan da iki dənə rejissor gəlib, Rus. Və burada da Hacı vardı, rejissor, bir də İsaq. Hə, bu mən televizorda oxuyanda nəsə xoşları gəlib. Müəllimə zəng eləyiblər Əhməd Bakıxanova ki, onu biz filmə çəkilmək istəyirik. Mən də müəllimdən xahiş elədim ki, müəllim, bir dənə qız gəlib Gəncədən, bir onun qulaq askinanda. Dedi ki, mən ayrıdan qulaq asmayacağım, mən onu flarmonada qulaq asmışam da, xoşuma gəlir. Dedim, hə, onunla mən duet oxumaq istəyirəm. Dedi, başlasın. Hə, Bəhrəm Mansurova da mən xahiş elədim, dedi, oxusun oğlum, nə olar oxuyanda, hələ o qəbul olunmayıb hələ bura. Qoy oxusun, biz hələ ondan məşqlər eləyirik filan. Gəldik bu Ayqız mahnısını ondan məşq elədik. Məşq elədik, həm Moskvadan gələn rejissorlar, həm də bizim rejissorlar qəbul elədi. Başqa mahnılarda yazdıq, amma əsas bu duetdən söhbət gedir. Yəni, başqa duetləriniz də var? Yox. Elə bir duet oxuduq ondan, hə, onda düzdür, təzə gəlmişdi o, hələ sıxılırdı, onda Teymur əmi döydüm ki, onda cavan oğlan biraz... İndi biz baxacağıq o kadrlara, bir də ki, üzr istəyirəm, orada bilirsiniz necə, siz dediniz ki, hələ o təzə gəlmişdi, təzə səhnə illəri idi, amma Elxan əmi, yəni sizin gözünüzün qarşısında olub, həmin o hazırlıq prosesi, Leyli obrazına necə sizin mərhum atanız, yəni bizim görkəmli sənətkarımız Bəhram Mansurovun çox böyük xidməti olub, çox böyük rolu olub onun Leyli kimi hazırlanmasında. Baxın, o kadrların özünü, o duetin özündə Nəzakət Məmmədovadan bir artistizm görünür. Yəni, onun o səhnə plastikası. Bəlkə biz həmin kadrlara baxaq. Gəlin, biz həmin kadrlara baxaq. Sonra o kadrlardan sonra Elxan Məmm sizin fikirlərinizi eşidəcək. Bəli. Təxminən 40 ildən çox vaxt keçir, elə deyilmi? 44 il bundan öncə yazılan bir ifa və canlı oxumusuz. Bəli, canlı, canlı. Elxan müəllim, bayaq biz o artistizm, yəni o xüsusiyyətlərdən danışdıq. Yenə də bu kadrlara baxanda hiss olundu. Baxmayaraq ki, Teymur müəllim bayaq dedi ki, onun səhnəyə ilk gəlişi idi, ilk illəri idi. Bu barədə sizin fikrinizi eşitmək istərdik, amma çox üzr istəyirik, telefon xəttində olan tamaşaçımızın sualını eşidək icazənizlə. Alo. Axşamınız xeyir. Axşamınız xeyir. Sizin hamınızı, o cümlədən qonağımızı, Teymur əmini salamlayıram. Sağ olun. Teymur əmini şəxsən çox gözəl tanıyıram. Bir neçə dəfə məclislərdə olmuşuq. İrsat müəllim də narahat eləyən. Buyurun. Mən sual yox, daha doğrusu çox böyük minnətdarlığımı bildirirəm ki, belə bir gözəl, təmiz qış havasında belə bir gözəl xanımımızı, belə bir gözəl müğənnimizi yad etmişsiniz. Allah onun ruhun şəf. Sizin isə Allah ömrünüzü uzun eləsin. Bu, necə deyim, bu proqramı hazırlayanlara mən çox minnətdaram. Təşəkkür edirik. Biz özümüzdə bir balaca ofçuluq var. Mən bir dəfə kəhlik vuranda Nəzakət Məmmədovanın o hansı ki möhrüm vurmuş, ne demək olar o kəhlik mahnısı ilə onun Bəstəkar Hacı Xan Məmmədovun mahnısı. Birinci bax bu dueti Teymur əmi ilə ki oxuyur. Teymur əmi o vaxtı xalq artistliyin qazanmışdı. Çox gözəl ifa eləmişdilər. Və həqiqətən qəlbimin dərinliyindən belə bir göynəlti keçdi. Allah rəhmət eləsin, ruhu şad olsun Nəzakət xanımın. Və bir də bugünkü müğənnilərimizdən mən çox həm arzu, həm xahiş eləyərdim. Arzum olardı ki, bax belə gözəl xanımlarımızın davamçıları olsunlar. Onlardan ibrət dərsi götürsünlər. Çox sağ olun, minnətdarım hamınıza. Sağ olun, biz sizə təşəkkür edirik. Bir tamaşaçı arzusuydu istəyirdi. Qoşuluruq təbii ki arzularınıza. Buyurun. Deməli, mən deyərdim ki, bu Nəzakət xanım o vaxtı, deməli, atam televizorda baxıb görmüşdü ki, Mahur indi təsnifi oxuyur, içində Mahur da oxuyur. Şimdi atamın çox ürəyican oldu, getdi bu Asif Zeynallı adına, bu texnikuma. Orada xəbər aldı ki, bəs bu kimin tələbəsidir, dedilər Həc babanın. Söz göndərdi ona ki, biz gəlsin, dedi, operada məni görsün.
Nəzakətə deyirlər, nəzakət gəlir operaya, tapır atamı orada. Atam deyir ona ki, bura gəldin, yolu tanıdın. İndi bildin ki, bura operadır. Bəli. Ha, indi bundan sonra deyir, mənə deyir, zəng edəyərsən, qarşılayaram səni. Gələrsən bizə evə, səninlə evdə oturub məşğul olacaq. Yəni Leyliyə fikrində var idi yəni, artıq. Yəni əvvəl-əvvəl deyəndə atam ona, bu biraz tərəddüd elədi ki, yox, mən hara, ora hara. Ha. Bu da danışanda hər danışıq hamısı gülməkdir. Nəzakət mənim adamım. Yəni ki, çox şən, çox şən adam olub, bəli, elə bir onun haqqında. Atam həm bu ilə danışırdı ki, abalam, biraz seriozlu ol, biraz şeydir, yəni bir olmaz da belə. Hər cürə ilə bunu saqqızını oğurladı ki, bəs özüm dilə götürdü ki, bəs sən operaya gəl yenə. Təzə gələndə elə subay qızları ilə olur da, elə biraz gülürlər elə. Bu da elə idi ki, elə necə deyirlər, bunu axırda razı saldı. Ondan sonra nəzakət başladı gəlməyə bizə evə. Bu da hər gələndə, biz də 5-ci mərtəbədə olurduq. Elə bil ki, bir nəfəsə bu çıxırdı yuxarı, çıxan kimi təngi nəfəs. Atam deyirdi, nə olub, sənə bir yavaş-yavaş çıxdı. Ay, yox, deyir, Bəhram mənim, süz mənim gözləyirsiniz, deyir. Gedir, yoxuyaq. Görürsünüz necə məsəlisiniz? Deyir, ay, qız, balam, nəfəzi al, çay zad, içkinə deyir, özümə gəl ondan sonra. Yəni, xoş söhbətlərimizdən çox olur, deyir. O vaxtlar sizin, Elxan əmin, üzr istəyirəm, təxminən uşaqlıq illəriniz idi, yoxsa biraz yeni yetməlik dövrü idi? Yox, yeni sizin yetmə dövrü idi. Bəli, yəni sizin gözünüzün qarşısında olan. Yəni, mənim gözümün qarşısında olan şeydir. Yəni, neçə dəfə gəlirdi. Bir də görsən, gəldi, uza çatan kimi partosunu atdı o yana, bu yana, tez girir içəri. Elə bir ki, görmür heç kimi. Məsələn, Bəhram mənim gözləyir məni, Bəhram mənim gözləyir məni. Yəni, atam onu ilə, deyim sizə, çox xeyli məşğul oldu. Yəni, nəzakədə dedi ki, mən dedi səni ora elə aparmaq istəyirəm ki, yəni, sənə qulaq asanda düşündəki bu həqiqətən də Leylidir. Bu oynaya bilər. Və həmin illərdə eşitdiyimə görə, yəni, operada biraz Leyli qıtlığı var idi. Yoxsa necə var? Ümumiyyətlə, mən deyim sizə ki, o vaxtı həqiqətən də Leyli qıtlığı var idi orada. Çünki bizdə o vaxtı, deməli, Rəsmiyyə Sadıqova idi, oynayırdı. Sonra Rubabı idi. Sonra Rəsmiyyə Sadıqova keçdi əsli parçasını oynamağa. Leyli də ki, bilirsiniz necə idi? Yəni, o devirdə, yəni, məsələn, mən özüm də işləmişəm də, 70-ci ildən işləyirəm operada. O devirdə ayda 3 dəfə Leyli Məcnun gedirdi, 3 dəfə Əsli Kərəm gedirdi, 3 dəfə Şah İsmail gedirdi. Yəni, bunları oxumaq... Ona görə ehtiyac var idi, bəli. Zeynəb Xanlarovada, bəli. Zeynəb Xanlarovada var idi, amma Zeynəb Xanlarova, necə deyirlər, o haradasa 3 aydan bir oxuyurdu. Çünki Zeynəb xanım həmişə gedirdi bu Azərbaycanı bütün dünyada, hər yerdə təmsil edirdi. Ona görə o haradasa 3 aydan bir gəlib oxuyurdu. Zeynəb xanım da oxuyanda mən üstə deyim ki, zalda bir dənə boş yer qalmadı. Yəni, bütün zal dolu idi. Bizim telefon xəttində növbəti bir tamaşaçımız var, onun da fikirlərini eşidək. Alo. Bəli, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Qonaqlarınızı da salamlayıram. Axşamınız xeyir olsun. Salam. Mən istəyirəm Nəzakət xanımın verilsin. Xanım, mümkünsə biraz ucadan danışın. Mən istəyirəm ki, Nəzakət xanımın elə söz üstünə gəlmişkən, onun Leyli obrazı haqqında danışmaq istəyirəm. Mən hər opera teatrına gedib, orada Leyli, bu hazırki Leylilərə də baxdıqsa, onun Leylisini heç biri ilə, necə deyərlər, uyğunlaşdıra bilmirəm. Onun Leylisi tam başqa. Onun Leylisində elə bil ki, sadəcə özü həqiqi Leyli idi. Onu görənlər, onun Leylisi, Leyli obrazını görənlər, onun səsindəki o yazımı görənlər, sadəcə o zamana qayıtmış kimi özlərini hiss eləyiblər ki, bu həqiqi Leylidir. Aydın da, çox sağ olun. Tərəf müqabili rəhmətlik Baba Mahmud oğlu ilə. Bəli, Allah rəhmət eləsin. Onlar elə bil ki, bir-birləri üçün yaranmış partnyorları idi. Onlar bir-birlərini tamamlayan bir sənət adamları idi. Çox sağ olun, xanım. Sizə də qəni-qəni rəhmət eləsin. Çox sağ olun, biz sizə təşəkkür edirik.
Çox sağ olun, minnətdarıq. Baba Mahmudoğlu deyərmiş ki, mənə Məcnun kimi sevməyi nəzakət öyrətdi. Bəli, nəzakət bəli. Mənim ən saf və təmiz leylim idi. Pak leylim idi. Belə bir ifadəsi və onun haqqında xatirələrində var. Elxan mən, baba Mahmudoğlu və Nəzakət Məmmədova tandımı, yəni onların bir yerdə səhnədəki fəaliyyəti, bu barədə də danışacağıq təbii ki. Amma Nəzakət Məmmədovanın baba müəllimdən əvvəl, səhv etmirəmsə, öncə Qulu Əsgərov olub tərəf müqabili və bizim indi kadrlarımız var. Məhz Leyli və Məcnun operası ilə həmin tamaşada onların iştirakı. Gəlin həmin o ağ-qara lentlərə necə deyərlər baxaq, sonra söhbətimizi davam etdirək. Gördüm al fırtınadı hüsnünün ihtiyarım kalmadım saya taş bir yerde durmadan kararım kalmadım Könlüm açılır zülfü perişan görürsen Nitkim tutulur gönçeye kandan görürsen Baktıkça sana Baktıkça sana kan saçılır bir delerimden Bağrım delinir navi kürgenin göreceğim Navi kürgenin göreceğim Bəli, ilk dəfə səhnəyə Nəzakət Məmmədova baba Mahmudoğlu ilə çıxıb. Bəli, bəli. Bəs bu kadrlar, Qulu Əsgərov və yaxud... Ya, o vaxtı necə deyirlər, bu Leyli Məcnun arasında hansısa bir, kısa bir... Fragment çəkəndə. Çəkiləndə, onu çəkiblər. O da ki, deyirəm də, o atam xeyli bu ilə məşğul oldu, haradasa bir ilə kimi. Hazır eləyəndən sonra nəzakəti, sonra dedi ki, bəs indi sənə vaxtın gəldi çatdı, rejissor işləri ilə məşğul olasan. Və o vaxt rejissor Mehdi Məmmədov olub. Hə, Mehdi Məmmədov idi. Yəni ki... Onun da böyük rolu olub. Yəni, o vaxtın quruluşunu Soltan Dadaşovla Mehdi Məmmədov ola bir yerdə vermişdilər. Yəni, o vaxt. Sonradan o 76-cı ildə Mehdi Məmmədov yeni quruluş verdi. Həmin o yeni quruluşda da yenə, məsələn, o Baba Mirzəyevlə. Ümumiyyətlə, mən deyim sizə ki, yəni, Nəzakət xanımın leylisindən danışanda birinci nömrədə o... Baba Mirzəyevi yada salmaq lazımdır. Bəli, Allah rəhmət eləsin. Teymur mənim, siz necə, baxmışsınız mı Leyli Məcnuna? Çox. Dəfələrlə baxmışsınız. Hansı hisslər yaranmışdı sizdə? Ki, mənim ilk dəfə Gəncədən, mənimlə bərabər çiyin-çiyinə çalışan, duet oxuyan mənim. Bu gözəl xanım artıq Leylidir. O da məni yaşadırdı da o sənəti ilə. Bəli. Yəni, izləyirdiniz. Elxan mənim, Baba Mahmudoğlu, siz dediniz, Baba Mirzəyev, yəni onunla bərabər tərəf müqabili olub. Yəni onlar artıq bir-birlərini tamamlayan iki ifaçı olublar. Amma Nəzakət Məmmədova həm də digər əsərlərdə də oynayıb. Məsələn, Şəfqə Xundovanın Gəlin Qayası. Gəlin Qayasında, bəli. Sənə. Yəni onun bu iş fəaliyyəti, yəni siz deyirsiniz ki, bizim evimizə tez-tez gəlirdi, çox olurdu. Məsələn, onun məşq proseslərində... Bəli, bax, o orada, məşq proseslərindən istəyirəm, elə danışasınız. Məsələn, bir də görürük ki, orada atamın sesi gəlir. Biz də həmişə dayanırdıq, qulaq asırdıq ki, bunlar nə danışır, nəyiniyir. Yəni, mən həmişə güdürdüm o məşq proseslərini. Orada, tutalım ki, məsələn, elə bir yerlər var ki, məsələn, oxuyanda biraz gəri seriyoz olasan da, yəni orada gəlir ciddi olasan, ya gülməyəsən, eləməyəsən. Amma hələ nəzakət hələ oxuyanda hələ həmişə elə bir ki, keyfi kök idi. Bu adam hələ yəni ciddiliklə şey eləmirdi. Aha. Atam da buna hələ çox hələ şey eləyirdi ki, valla bu pərdədə bir də ciddi olmalısan, bu pərdə misal ölüm pərdəsidir. Qəmli olmalısan. Yəni bütün bunların hamısını buna aşılayandan sonra şey eləyəndən sonra hər dəfə bunu hazırladı.
şu dedi ki, mən Baba Mirzə evdində istəyirəm danışım ki, Baba Mirzə ev deməli o vaxtı 62-ci ildə müsabiqə oldu. O müsabiqədə o birinci yeri götürdü və onu o götürdülər, qəbul elədilər operaya. Operaya gələndə bu adam stajyor oldu orada. 8 il stajyor qaldı orada, havayı işlədi operada. Onun əsas iş yeri Səttarxan zavodu, Lentan Şimik zavodu idi o vaxtı. 8 il bu adam hələ qalmışdı, bunu götürmürdülər. Yəni Nəzakət xanımın gəlməyi ilə operaya elə bir ki, Baba Mirzəyev üçün də elə bir qapı açıldı. Gün çıxdı və bunlar elə bir ki, həqiqətən də bir-birini tapdılar. Tamamladılar. Bir-birini tamamladılar. Bəli. Və ondan sonra elə oldu ki, hardasa bir il atamla məşğul oldu Nəzakət. Sonra bir ilə yaxında rejissor işi ilə məşğul oldu ki, yəni bütün o plastik zat, məsələn, bu hərəkətlər ki var, bütün olan hamısına, məsələn... Və hər ikisində çox gözəl plastikası olub, Elxan Məm. Nə idi bu yol, Elxan Məm? Yəni, bu yolun nə özəlliyi var idi, nə fərqliliyi var idi? Biz səhnədə gərək, necə deyirlər, bu aktor oynayanda, oxuyanda, yəni gərək o oxuduğun onun mənasını duyasan, hiss edəyəsən. Yəni, hərə özünə görə. Nəyə görə? Məsələn, tam indi hər zamanın, öz zamanın öz hökmü var da, yəni hər bir vaxtın. Tam, məsələn, indi onu Həqiqət Rızayeva da oynayıb, məsələn, öz vaxtında, o öz devrini. Yəni, o haradasa bir növ qalır, biraz uzaqlaşır. Rubaba xanımın, məsələn, öz hissiyatları vardı, hansı ki, məsələn, o hissiyatla oxuyurdu, verirdi. Amma Nəzakət, məsələn, gələndə bir növ çox cavan vaxtda, məsələn, gəldi, başladı öyrənməyə. Özü də ki, o, əsasən o öz yolunu o tutmaq ki var idi. Orada ən böyük rolu oynayan onun üçün Mehdi Məmmədov oldu. Rejissor. Çünki rejissorun, yəni bu oxuyanların işində çox böyük köməyi var. Yəni Mehdi Məmmədov bütün azadlıq verdi buna ki, məsələn, nəyin var çıxart qoy ortaya. Yəni, Nəzakətə deyir ki, sən özün necə hiss edirsən? Orada hansısa, məsələn, düzəlişləri özü verirdi ki, məsələn, burada belə eləsən, yaxşı olar. Sus təsəvvür edin ki, deməli, məşqiləri mən özüm də gedirdim də, otururdum orada Mehdi Məlim məşqilərində, atamdan bir yerdə. Məşq qutarandan sonra da Mehdi Məlim çıxıb gedirdi, Baba Mirzəyev ilə Nəzakət qalırdılar. Məşqdən 2 saat, 3 saat sonra hələ özləri bir-birinə məşq eləyirdilər. Bəli, bunun özü də çox böyük göstəricidir və bizim indi telefon xəttində növbəti bir tamaşaçımız var. Onun da fikirlərini eşidək. Alo. Axşamınız xeyir olsun. Salam. Orada oturan bütün qonaqlarımızı, xüsusən Fərzin babası Teymur Əmini salamlayıram. Çünki ona baxanda Nəzakəti görürük onun yanında. Nə arzu edirdi büyükü müğənnilərimizə? Nəzakətinin mədəniyyəti, nəzakətin geyim, sənətkarlığı, özünə hörmət, xalqına hörmət, qürurluğu, bizə daimi səhnə mədəniyyətlə bərabər o vətənpərvərliyi, bütün xalqımızı onların mahnılara çağırığı, rəy vermək, özünə məhsusluğu, Allah rəhmət edəsin, Bəhram müəllimin yanında olmağı, onun bütün xalqımızı olan məhəbbəti, dərinliyi, arzu edirəm ki, bütün müğənnilərimiz onun sənətkarlarından bəhrələnsin. Teymur əmini də bizim əmimizi bizim dünyamızda çox bilməsin. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Biz Teymur müəllim nəinki sizə ümumiyyətlə ömrünün bu çağını, bu müdrik çağını yaşayan bütün sənətkarlarımıza, sözün həqiqi mənasında əsas sənətkarlarımıza təbii ki, Allahdan can sağlığı arzu edirik və Nəzakət Məmmədovanın ifa etdiyi muğamlar. Buna heç toxunmadıq Teymur müəllim. Bilirsiniz, yəni, bir çox muğamları da ifa edib, bu deytə yazdırıb. Mahnı var ha, biz Ayqız oxumuşuq. Nəzakət Məmmədova yada düşən kimi Ayqız yada düşür. Fikir verdiniz, o tamaşaçı bayaq dedi, ha o Ayqız mahnısını oxusunlar. O bir dəfə qulaq asmışdı. İkinci dəfə də qulaq asmışdı. İndinin özündə toylara gedirən bir xanım yanımda görən kimi xanım qızlardan. Deyirlər, əmi, bəs o Ayqız mahnısını oxu. Oxuyuram, oxuyuruq. Amma o alınmır. Bir neçə dənə şeylər var, Pərvana xanım. Pılla almaq onu mümkündür. Məhəbbəti pılla almaq olar? Xeyr, yox. Heç vaxt. Mənim orada oxumağımı da onun sənətə məhəbbəti, eşqi məni coşdurub. Mən... Yəni, siz o oxumaqdan sonra bir deyilə oxuya bilməmişsiniz, o Ayqız mahnısını. Elə onunla olsa, indi də olsa oxuyaram.
İndi də olsa oxuyaram. Ruh məsələsidir, amma ruh verir. Başqa müğənni ilə bu əmələ gəlmir. Heç cürə əmələ gəlmir. Sizin Nəzakət Məmmədovadan başqa duet ortağınız olub? Yəni duet oxudunuz? Duet oxumuşam, amma bu o ola bilməz də. O Nəzakət Məmmədov ilk. Teymur mənim... bəlkə indi onlar ekran qarşısında əyləşib sizə baxırlar. Yəni o siz kim nəsə duet oxumusunuz. Siz amma belə cəsarətlə qeyd eləyirsiniz ki, Nəzakət Məmmədova mənim üçün ayrı bir dünyadır. Bəli. Bəli. Allah rəhmət eləsin. Biz növbəti ifaya keçək. Bəli. Siz bayaq bunlardan diləyirsiniz. Üzr istəyirik. Sizi eşidək sonra. Buyurun. Deməli, Nəzakət deməli Rast muğamını, dəstgahını yazıb Ağa Səlim. Bəli, Abdullayevlə, ansamblinlə. Sonra Qatar, bir də Seyyah muğamlarını Əhməd Bakıxanovun ansamblinlə yazıb. Yəni bu ansamblilərin böyükü olub. Yəni bu 3 dənə dəstgah məsələn onun ifasında vardı. Bəli. Teymur müəllim, elə diqqətlə baxırdınız ki, heç sizi bu xəyal dünyasından ayırmaq istəmirəm. Bəli, sağ ol, təşəkkür edirəm. Siz fikir verirsiniz. Bax, az oxumağın akademikidir. Çox uzun uzadı oxumaq. Şahid görürüz, müəllimin mahnısı. Şahid müəllimin, bu da onun mahnısıdır. Ümumiyyətlə, bəstəkar adı deyərdi, çox uzun olun. Üç kupleti, iki kupleti eləyərdi, görərdin. O vurmasın, o dinləyicilər. Bəli, yormasın dinləyicilər. Yormasın. Bir də ki, o indi təzə tikilli evlər tikirlər, ha. Onu skeletin verirlər də o alana. Boş quru divarları. O ev sahibi onu öz zövqü ilə təmir eləyir, bəziyir. Buna da o mahnını verəndə bəstəkar. Bu öz zövqü ilə o mahnıya gözəllik verirdi, yaraşıq verirdi. Təxminən 74-cü ilin lintiyasıydı və bizim telefon xəttində növbəti tamaşaçımız var. Onu da eşidək. Alo. Alo. Salam. Salam, axşamınız xeyir. Axşamınız xeyir. Hamınızı salamlayıram. Teymur müəllimə də salamlarımı göndərirəm. Sağ olun. Teymur müəllim, mən çox sevinirəm ki, siz orada oturmuşsunuz və Nəzakət xanımı da görürəm orada. Çünki siz, həmişə sizə baxanda Nəzakət xanım eyni vaxtda yadımıza düşür. Bir də ki, İctimaiyyət kanala minnətdarlığımı bildirmək istəyirəm ki, siz belə bir sənətkarları haqqında verişlər hazırlayırsınız. Çox sağ olun, çox minnətdarım sizə. Sağ olun, təşəkkür edirik. Çox təşəkkür edirik sizə. Pərvana xanım, sonra fikrimdən çıxar, vaxtımız olmaz. Bu Nəzakət xanımdan ki, biz bu Əhməd Bakıxanov adına ansamblda oxumuşuq, həmin ansamblın bu illəri 80 illigidir. Mən onun indi hal-hazırda Möhlət müəllim başda, Fəxrəddin müəllim başda olmaqla o ansamblı ürəkdən təbrik edirəm. Əhməd Bakıxanovun oğlu, Tofiq Bakıxanovu ürəkdən təbrik edirəm. Çox sağ olun, Teymur müəllim. Və biz sizə təşəkkür edirik hər ikinizə. Elxan müəllim, biz Bəhram Mansurovu da yad etdik. Yəni, baxın, biz Nəzakət Məmmədovadan danışırıq əslində, amma nə qədər sənətkarlarımız yada düşdü. Həmin o lent yazılarında Həbib Bayramovu gördük, Tələt Bakıxanovu gördük. Yəni, bir çox sənətkarlarımız yada düşdü və düşünürəm ki, televiziya ekranlarına baxan bütün tamaşaçılar da bir anlıq da olsa o illərə qayıtdılar. Və gənclərimizə də bir növ məlumat çatdırmış olduq. Və yeri gəlmişkən onu da deyim ki, sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun iştirak etdiyiniz üçün. Elxan müəllim, sizə də xüsusi təşəkkür edirik ona görə ki, deməli, Bəhram Mansurovun xatirələri var, Ömür Qıysa. Əziz tamaşaçılar, Elxan müəllim bu kitabı bir bilsəniz necə qoruyur? Həqiqətən, amma çox təşəkkür edirəm, həmin kitabı çatdırdınız və doğrudan da orada çox gözəl məlumatlar var, çox gözəl xatirələr var. Yeri gəlmişkən, həmkarım Alim Nəbioğluna da təşəkkürümü bildirəm ki, çünki bir çox materiallar var ki, Nəzakət Məmmədov haqqında ümumiyyətlə çox az yazılıb, çox az məlumatlar var, amma o məlumatlar xatirələrdə yaşayır sizin xatirələrinizdə və düşünürük ki, gələcəkdə Nəzakət Məmmədova irsini araşdıracaqlar, axtaracaqlar, öyrənəcəklər onun həyatını, yaradıcılığını, musiqilərini, mahnıları. Yəni oxuduğu ifalar hər biri diqqət mərkəzində olacaq digər məşhur sənətkarlarımız kimi. Çox sağ olun, bir daha minnətdarlığımızı bildiririk. Sonda qısaca fikirləriniz varsa eşidək, yekunlaşdıraq proqramımızı, çünki vaxtımız az qalıb. Mən deyərdim ki, Nəzakət xanım cavanda getsə, dünyanın ən xoşbəxt adamlarından biri idi. Çünki bu həqiqətən də bu Gəncədən gələndən sonra hesab edin ki, bunun heç kimi yoxdur və Allah buna məsələn bu Bəhram Mansurov kimi, Əhməd Bakıxanov kimi, Həcm Baba Hüseynov kimi, məsələn, Teymur Mustafayev kimi insanlarla rastlaşdırdı və necə deyirlər, həqiqətən də bu dünyanın xoşbəxt adamıdır ki, yəni bu adam
Hele sevinçle de getdi. Bəli. Özünden iz koydu getdi. Bəli. Mən de onun oğlu Ceyhun'a can sağlığı arzulayıram. O vaxt hele olmamışdan da onlarda olmuşam. 7. mikrorayonda olurdu. Olandan da sonra körpü vaxtı. İndi görmemişim. Eğer imkan olarsa... Ama çok təəssüflər bir... olsun ki, biz onun, Nəzakət xanımın, bunu da bu küçük bir sirdir, onu da deyim. Ailə üzvləriyle çok çalışdıq ki, əlaqə saxlayaq, qura bilək. Ama mümkün olmadı nədənsə, bilmirəm. Bəlkə də biraz da axtarışlarımızı devam etdirsək, taparıq onları da. Taparıq, həmisinə zəng eləyər. Mütləq. İnşallah. Əziz tamaşaçılar, inşallah gələn həftənin cümə axşamı retro musiqi verilişində növbəti sənətkarımız haqqında danışacağıq, onun yaradıcılıq irsindən söhbət açacağıq. Təşəkkür edirik hər birinizə, hər birinizə gözəl günlər arzu edirik. Sağ olun, salamat qalın.